Saatlı rayon sakini Vüsal Axundov rayon icra hakimiyyətinə şikayətçi olduğunu bildirir. Axundovun sözlərinə görə o icra hakimiyyətinə iş müraciəti üçün gedib. İcra başçısının qəbuluna düşmək istəyəndə polislə insident yaşayıb. Nəticədə məhkəməyə aparılaraq barəsində 10 gün inzibati həbs qərarı verilib. Salam, hörmətli cənab prezident. Mən Saatlı rayon sakini Axundov Vüsal Əlibalıoğlu. Həbsdə idim. Ona görə sizə müraciət edə bilmirdim. Hörmətli cənab prezidentimiz, ayın 15-ci günü həftənin 3-cü günü Siracəddin Cabbarovun keçmiş icra başçısının qəbuluna getmişdim. Qəbula gedərkən polis əməkdaşları tərəfindən məruzə qaldım. Oturmuşdum hər kəs kimi qəbulda, əlimdə də telefon tutmuşdum. Bunu deməyimin, yəni əgər yalanım varsa, Saatlı rayonu görənlər də olub. Əgər yalan deyirəmsə, desinlər ki, yalan deyirəm. Yeri gəlsə, 4 dənə də şahid, elə öz tanışlarım var. Polis mənə çəkdi kənara, dedi ki, çəkiliş eləyirsən insanları. Dedim, çəkmirəm. Yeri gəlsə, bu telefonu gözləb deyə koddan açım. Yəni, çəkirəmsə, nə deyirsən, deyir, mən səndən razıyam. Polis bu sözümə inanmadı. Getdi, icra başçısının köməkçisi Əsədov Zauru getdi yanıma. Bu çəkdi məni birinci mərtəbə qalxan pləkənin yanına. Vüsal, çəkmə deyəndə polislərin üçü məni apardı otağa. Otağa apardı. Otaqdan içəri girəndə arxadan üç polisin biri təpiklə kürəyimə vurdu, yıxıldım yerə. Və yıxılanmam etdə yerə həmin o üç polis başladılar məni döyməyə. Yeri gəlsə, köynəyimi çıxarsam, hələ də yerləri var. Buna ehtiyac yoxdur, Jey. Çünki bu video ola bilər ki, analarımız, bacılarımız da baxır. Yəni, ona görə ehtiyac yoxdur. Hörmətli cənab prezidentimiz, üç polis məni döydü və biri telefonumu alıb çölə çıxanda canımı qurtarmaqdan ötürü birinci mərtəbədən özümü pəncərədən aşağı attım. İcra hakimiyyətində. Bunu görən 4 nəfər şəxs var. Şahidimdir. Yəni, bunları tanıdığım insanlardır. Həmin qəbulda olanmam etdi insanlardır. Yeri gəlsə, başqa qəbulda olanlar görübsə, onlar da təsdiq eləyə bilər. Həmin polislərin ikisinin adını bilirəm, birinin adını bilmirəm. Kərimov Yaşar və Əliyev Vüqardır. Pəncərədən özümü atandan sonra çıxdım icra hakimiyyətinin qabağına. Yenə də polislər gəlib məni tutdu, apardılar şöbəyə. Polis deyin, aksaqqaldır, nədir, bir kənara döyüldüyümü gördüm. Bu bir. İkincisi, polis şöbəsində söylən də mən oldum. Apardılar məhkəməyə və 10 sutka alan da mən oldum. Tutuldum, həbsə yatdım, çıxdım. 10 gün müddətində mənə bir şey maraqlıdır ki, Əliyev Vüqar südyaya deyir ki, Axundov Vüsal özünün 2 nəfər adam gətirmişdi. Əliyev Yaşar, Kərimov Yaşar isə deyir, Axundov Vüsal özünə təxribat yaradıb, 3 nəfər gətirib. Elə burdan ikisinə də səslənirəm. Sizin kimi polislər də elə təxribat deyə-deyə bu insanları bu günə salam. Bizim prezidentimiz kimi prezident var, sizin kimi polislər polis deyil. Mən kimisə burdan təhqir eləmirəm. Prezidentimiz göstəriş verir, insanların qeydinə qalın, insanları əl tutun. Amma siz nə edirsiniz? İnsanları yumruq təpiyə salırsınız. Bizim prezident belə əmr verib sizə ki, insanları döyük. Mən elə şey görməmişəm. Prezidentimiz əksinə deyir, insanların qeydinə qalın, əl tutun insanlara. Amma bizim polislər nə edir? Döyür, söyür, insanları təhqir eləyir. Bu da bizim Azərbaycanda. İnsana göstərilən göstərişlər budur. Hörmətli cənab prezident, mən daha sizdən nə iş istəyirəm, nə ev istəyirəm, heç nə istəmirəm. Mənim istəyim zadım yoxdur. Mən gördüm də, iş istədim, döyülən mən oldum, söylən mən oldum, həbsdə də olan mən oldum. Yerdə nə oldu? Bir yoldaşım, bir uşağım 10 gün müddətində tək tənaxa bu evdə oturdu. Ona görə mənə nə iş lazımdır, nə də başqa bir şey. Şükür Allaha, nə heç bir partiyanın üzvü deyiləm,
Nə bilim, mən 50 kəlimlidir, nədir, mənə heç kim lazım deyil. Mənə bir dənə bu vətənə canımı verməyə bir zaman gözləyirəm. Prezidentimiz əmr versin və gedim torpaqlarımızı ya alaq, ya da meydim qayıdacaq. İkisindən biri, ya sağ gedib salamat qayıdacam, ya da gedib bir də həli qayıtmayacam. Yəni, o günü gözləyirəm, yəni başqa mənim bu dövlətdə nə istəyirəm, nə ev istəyirəm, nə maşın istəyirəm, heç nə istəmirəm. Razıyam, küçələrdə qalacam, aç, sus, kirayələrdə belə qalaram, yolda kiməsə əl açıb dilənərəm, amma ki, icra hakimiyyətidir, məşğulluqdur və digər dövlət orqanlarından iş istəmərəm.